Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında Aktual Verilişinin növbəti buraxılışına baxırsınız. Aktual Verilişinin bugünkü qonağı Vətəndaş Cəmiyyətinin Müdafiə Komitəsinin üzvü, Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri Qubad İbadoğlu. Qubad bəy, xoş gəlmişsiniz studiyamıza. Xoş gəlmişsiniz. Salam edirik sizi. Qubad bəy, ötən gün, belə deyək, Vətəndaş Cəmiyyəti Müdafiə Komitəsi olaraq bir tədbir keçirdiniz. Uzun müddətdir ki, Vətəndaş Cəmiyyətinin belə tədbirlərinə biz, belə deyək də, həsrət qalmışdıq. Tədbirin məqsədi nə idi və necə keçdi, bu barədə istəyirdim ki, ətraflı özünüz məlumat verəsiniz, sonra tədbirlə bağlı suallarınızı. Əvvəla təşəkkür edirəm ki, bizim tədbiri sizin kanal işıqlandırdı və eyni zamanda tədbirlə bağlı müzakirələr davam edir. Qeyd etmək istəyirəm ki, biz həqiqətən də uzun müddətdir ki, toplaşa bilmirdik və bunun müəyyən obyektiv səbəbləri var idi. Əsas səbəb ondan ibarət idi ki, vətəndaş cəmiyyətinin fəaliyyət mühiti pisləşmişdi və vətəndaş cəmiyyəti səfərbər olmaq problemi yaranmışdı. Və sonuncu dəfə bundan əvvəl Vətəndaş Cəmiyyətinin Müdafiə Komitəsinin təşəbbüsü ilə biz belə bir forumu keçirmişdik 2014-cünün yanvar ayında. Və adətən hər il keçirirdik və 2015-ci ildə ümumiyyətlə bunu təşkil etmək mümkün olmadı. 2016-cı ildə isə biz bunu ilin əvvəlində planlaşdırsaq da, ilin deməli, birinci günündən sonra nəhayət ki, aprel ayının 19-dan Vətəndaş Cəmiyyəti Forumu adı altında bu EGİTA-da biz müstəqil vətəndaş cəmiyyəti təşkilatlarını topladıq və bütövlükdə çalışdıq ki, bu həm də bir müzakirə formatı olsun, eyni zamanda bir dialog üçün orada müstəvi olsun. Ona görə yalnız vətəndaş cəmiyyəti təşkilatlarını deyil, həm də dövlət orqanlarını da biz dəvət eləmişdik. Beynəlxalq təşkilatları da dəvət eləmişdik ki, qonaq sırasında gəlib iştirak edə bilərlər. Dövlət orqanları arasında təbii ki, aidiyyəti olanlar bizi maraqlandırırdı. Ona görə biz Ədliyyə Nazirliyinə, Maliyyə Nazirliyinə, Prezident Administrasiyasının İctimai Siyasi Şöbəsinə və Qeyri-Hökumət Təşkilatlarına, Dövlət Dəstək Şurasına rəsmi olaraq müraciət edib tədbirlə bağlı onları məlumatlandırmışdı. Əvvəla qeyd edirəm ki, tədbiri təşkil etmək bizim üçün yenə də o qədər asan olmadı. Çünki bu tədbiri biz əvvəllər, bilirsiniz ki, daha geniş formatda təşkil eləmişik. Bu dəfə də fikirləşirdik ki, vətəndaş cəmiyyətinin səfərbər eləsək, yəqin ki, bizə böyük sal lazım olasaq. Ona görə böyük salları araşdıranda elə ilk müraciət elədiyimiz Landmark oldu. Landmarkdan çox qəribə bir cavab aldıq. Bizə dedilər ki, bəs bizim zallarımız ancaq mədəni tədbirlər içindir. İctimai-siyasi müzakirələri aparmağa bizim zallar uyğun gəlmir. Və o halda da biz hesab elədik ki, alternativ variantlardan biri Beynəlxalq Mətbuat Mərkəzi olar. Beynəlxalq Mətbuat Mərkəzində müəyyən müzakirələrdən sonra nəhayət ki, onlar bizim tədbirin təşkili üçün şərait yaratdılar və yer gəlmişəm, mən onlara da təşəkkür edirəm. Çünki həqiqətən toplaşmamız üçün vacib məsələlərdən biri yer məsələsi idi, dəyərimizal məsələsi idi və biz nəhayət ki, toplaşdıq. Məqsədimiz ondan ibarət idi ki, vətəndaş cəmiyyətinin mövcud durumunu orada dəyərləndirək və bu iki aspektdə həyata keçirilirdi və bizim ekspertlər həm vətəndaş cəmiyyətinin fəaliyyəti üçün qanunvericiliyi təhlil eləmişlər və biz qanunvericiliyi əsasında da deməli, bir hüquqi arayış hazırlamışdı və həmin arayışı çox hörmətli ekspert media və vətəndaş cəmiyyəti sahəsində hüquqçu Ələsgər bəy təqdim elədi. Ələsgər Məmmətlinin təqdimatında da bəlli oldu ki, həqiqətən də bu qanunvericilik nöqtəyi nəzərindən vətəndaş cəmiyyətinin vəziyyəti kifayət qədər pisləşibdir və son dövrlər ümumiyyətlə məhdudlaşdırıcı normaların sayı artıbdır və son bir ildə, demək, bunların sayı əvvəlkinə müqayisədə 36 dənə əlavə olunubdur. Və eyni zamanda yeni, deməli, inzibati xətalar məcəlləsində də vətəndaş cəmiyyətinin fəaliyyəti ilə bağlı kifayət qədər belə ciddi sanksiyalar nəzərdə tutulubdur. Təbii ki, bir tərəfdən həm məhdudlaşdırıcı normaların artması, həm də ki, bu sanksiyaların getdikcə sərtləşdirilməsi özü də xoşa gələn deyir. Ona görə hüquqi baxımdan, deməli, təhlillər göstərirdi ki, Azərbaycanda vətəndaş cəmiyyətinin fəaliyyətini tənzimləyən qanunverici aktlarının yenidən işlənilməsinə və yaxud da onun bir vahid baza qanunvericiliyi əsasında formalaşdırmasına ehtiyac var. Çünki çox sadə bir misal deyib, məsələn, deyək ki, Azərbaycanda kommersiya təşkilatlarının qeydiyyatı üçün 3 gün tələb olunur, amma qeyri-kommersiya təşkilatlarının qeydiyyatı üçün 100 gün tələb olunur. Yəni, bu qanunvericiliyin tələbindən söhbət gedir, hələ praktik olaraq biraz da bu proses ləngiyir və yeri gəlmişəm mənim özümdə təmsil elədiyim Azərbaycan Demokratiya Rifah Hərəkatı artıq ikinci dəfədir ki, Ədliyyə Nazirliyindən dövlət qeydiyyatından imtina cavab alır və hər dəfədə tehriki səbəblər göstərilir.
İkinci məsələ ciddi bizim məqsədlərimizdən biri vətəndaş cəmiyyətinin mövcud vəziyyətinin deməli praktiki aspektlərinə diqqət yetirməkdir ki, hazırda vətəndaş cəmiyyətini vəziyyətini dəyərləndirmək üçün bir neçə deməli biz indikatordan istifadə edirik. Bunlardan biri maliyyə resurslarına çıxışdır. Bərbaşdan deyim ki, bu sahədə ciddi şəkildə azalma var. Çünki vətəndaş cəmiyyəti bütövlükdə götürəndə əvvəllər təxminən bir 30-40 milyon dollarlıq deməli qrant dövriyyəsini Ədliyyə Nazirliyindən qeydiyyatdan keçirirdi və Ədliyyə Nazirliyindən qeydiyyatdan keçən demək olar ki, qrantların böyük faizi təxminən bir belə götürsək 70-80 faizi illər üzrə təbii ki bu fərqlidir. Əsasən xarici donorlardan daxil olurdu. Yerli donorların o cümlədən qeytirilərə dövlət dəstəyi şurasının bu prosesdə iştirakı onlarla müqayisədə elə də böyük görsənmirdi. Amma hal-hazırda demək olar ki vətəndaş cəmiyyətinin qeytirilərə dövlət dəstəyi şurasından başqa alternativdə yerli donorlara çıxış imkanları yoxdur. Düzdür, var bəzi nazirliklərdən təki gənclər və İdman Nazirliyindən Gənclər Təşkilatı nəyəsə ala bilər, Mədəniyyət Nazirliyindən kimsə gedib mədəni məsələlər üzrə müəyyən bir maliyyə dəstəyi götürə bilər. Amma bu da dövlət büdcəsindən maliyyələşmə hesabına mümkündür. Dövlət büdcəsində də vəziyyəti bilirsiniz, ildən ilə bizim büdcənin həm də bu istiqamətli deməli, xərcləri maliyyələşdirmək imkanları məhdudlaşır. O baxımdan bir indikator kimi biz elə maliyyələşmə məsələsini götürdük. Başqa bir indikatordur, institusional vəziyyəti. Bizim yəni fəaliyyət üçün lazım olan resurslar, söhbət texniki resurslardan gedir və eyni zamanda digər insan resurslarından gedir və məlumdur ki, bu son 2 ildə Azərbaycan Vətəndaş Cəmiyyətinin əsas aparıcı qüvvəsi olan qeyri-hökumət təşkilatlarının fəaliyyətinin məhdudlaşdırılması və dayandırılması nəticəsində kifayət qədər iş yerlərdə bağlanır. Məsələn, şəxsən mənim çalışdığım İqtisadi Tədqiqatlar Mərkəzində 2014-cü ilə qədər bizim 14 dənə işçimiz var idi. 2014-cü ildə biz onu 9 nəfərə endirdik. 2014-cü ilin yayından isə cəmisi 3 nəfər rəsmi olaraq saxladıq. 2015-ci ilin əvvəlində isə biz təşkilatı qapatmalı olduq. Çünki artıq fəaliyyət imkanları yox idi. Digər aspektlər vətəndaş cəmiyyətinin xüsusilə qeydlərin imici ilə bağlı məsələdir. Bilirsiniz, ciddi məsələlərdən biri də ondan ibarətdir ki, bu proseslər son 2 ildə baş verənlər həm də qeyri-hökumət təşkilatlarının nüfuzuna xələl gətiribdir. Çünki kifayət qədər deməli uydurma yazılar dərc olunubdur və bizi müxtəlif məsələlərdə ittiham eləyiblər ki, bunlar qrant yayındardılar, bunlara Amerikadan bu qədər pul ayrılıbdır, Avropadan bu qədər pul ayrılıbdır. Yəni bunların heç birinin əsası olmuyubdur və ayrılan pullar da xərclənən vəsaitlər də həmişə Ədliyyə Nazirliyindən dövlət qeydiyyatından keçirilibdir, qrantlar da hamısı orada rəsmiləşdirilibdir. Ona görə mən demək istəyirəm ki, bu xüsusilə də deməli hakimiyyətin idarə elədiyi mətbuat qara yazıları ilə vətəndaş cəmiyyətinin nüfuzuna da və vətəndaş cəmiyyətində təmsil olunan ayrı-ayrı şəxslərin də imicinə deməli mənfi təsir göstəribdir. Onu da biz müzakirə elədik və biz yığışdıq, açığı yığışmaqdan da məqsədimiz ondan ibarət idi ki, biz bunu bir dialoq içində həm də bir müstəvi kimi qəbul eləyək və eyni zamanda hakimiyyətə də şans verək. Hakimiyyət də bilsin ki, vətəndaş cəmiyyəti ölməyib, vətəndaş cəmiyyəti dağılmayıb, vətəndaş cəmiyyəti var Azərbaycanda və vətəndaş cəmiyyəti indi ola bilər ki, əvvəlki kimi güclü deyil, amma vətəndaş cəmiyyəti ilə bu məsələləri müzakirə eləmək lazımdır. Mən sizə çox sadə bir faktdır. Bizim indi belə zəifləməyimizin bir mənfi təsiri də elə Azərbaycan hakimiyyətinin dövləti maraqlarına üzərində müəyyən təhlükələrin yaranmasıdır. Məsələn, bizim üçün Qarabağ məsələsi, bizim üçün eyni zamanda bütün Azərbaycan məsələsi kifayət qədər əhəmiyyətli məsələlərdir. Amma bugün Azərbaycanda kənarda gedən müzakirələrdə vətəndaş cəmiyyətinin səsi eşidilmir. Məsələn, mən bugün məlumat aldım ki, vətəndaş cəmiyyəti forumu erməni genosidi ilə bağlı bəyanat qəbul eləyibdir. Təbii ki, biz vətəndaş cəmiyyətinin forumun idarə heyətində bir neçə nəfərlə təmsil olunsaydıq, yəqin ki, onlar belə qərar verə bilməzdi. Amma bu günlər vətəndaş cəmiyyətində təmsil olunan təşkilatlar idarə heyətinə seçilə bilmirlər. Elə vaxt olubdur, bizim vətəndaş cəmiyyətinin forumunun idarə heyətində Azərbaycan 3 nəfər təmsil edibdir. Yəni ki, o zaman bizim daha güclü vaxtlarımız idi və Azərbaycan vətəndaş cəmiyyətinin gücü ilə yalnız yerli səviyyədə deyil, beynəlxalq səviyyədə də hesablaşırdılar. Biz orada 3 nəfər təmsil olunanda, ermənilər 1 nəfər təmsil olunanda ermənilərin hansısa bir sənədi çıxarıb qəbul etdirməyə də gücü çatmırdı və dəfələrlə dolubdur. Ermənilər təqdim ediblər müəyyən sənədlər, biz o sənədləri geri qaytartmışıq, heç bir imkan verməmişik. Yəni demək istəyirəm ki, bu prosesdən ucuzan həm də dövlətdir, cəmiyyətdir, çox düzgün deyirsiniz və biz həm də beynəlxalq səviyyədə Azərbaycan vətəndaş cəmiyyətinin səsini gücləndirmək üçün yerli səviyyədə vətəndaş cəmiyyətinin fəaliyyət mühitini yaxşılaşdırmalıyıq və biz bu mesajlarımızla çıxdıq.
müzakirələr çox maraqla keçdi. Təxminən 100-ə yaxın demək istəyirəm iştirakçı var idi. Eyni zamanda bəzi beynəlxalq təşkilatların nümayəndələri iştirak edirdi və prezident administrasiyasının ictimai siyasi şöbəsinin də təmsilçisi orada deməli dövlətin, hökumətin, hakimiyyətin mövqeyini vətəndaş cəmiyyəti təmsilçilərinə çatdırma imkanı qazanmışdı və biz ona da şərait yaratdıq ki, öz fikirlərini də desin. Çünki vətəndaş cəmiyyətindən daha alternativlik deməkdir və o baxımdan da bizim forum açıq idi, hamını dəvət eləmişdik. Və kimlərsə gəlib iştirak eləmək istədisə, onlar gəldilər. Kimlərsə çıxış eləmək istədisə, onlara da şərait yaratdıq ki, öz səzlərini desinlər. Mən söhbətin əvvəlində başlayanda dedim ki, uzun müddət idi ki, biz belə bir toplantı görmürdük, belə bir tədbir görmürdük. Amma artıq buradan belə görünür ki, vətəndaş cəmiyyəti bir ayaqlanıb artıq. Artıq siz də dediniz ki, göstərmək istəyir ki, ayaq üstüyük. Amma mən replikada atdım ki, bu həm də təhlükəlidir. Artıq belə deyək də, vətəndaş cəmiyyətini sıradan çıxarmağa çalışırdılar. Amma indi yenidən bunun ayaqda olması, yenidən bunun ayaqda olduğunu görmək bir qədər təhlükə yaradacaq. Düşünmürsünüz ki, bu sizin üçün təhlükə ola bilər, yenidən baskılar başlaya bilər? Bilirsiniz, biz bu proseslərlə, bu məsələlərlə məşğul olanda həmişə onsuz da bilirik ki, hansı təhlükələr ola bilər, hansı risklər ola bilər. Yəni bu riskləri, bu təhlükələri düşünsəydik, yəqin ki, biz vətəndaş cəmiyyəti fəalına çevrilməzdik. Məsələn, mən özümü daha çox şəffaflıq sahəsində fəal kimi hesab edirəm. Çünki mənim şəffaflıq sahəsində fəaliyyətim Azərbaycanla məhdudlaşmır. Yəni, mən Qlobal Şəffaflıq Təşkilatının beynəlxalq idarə heyətindəyəm. Regionu təmsil edirəm. Avrasiyanın 8 ölkəsinin orada maraqlarını müdafiə edirəm. Söhbət vətəndaş cəmiyyətinin maraqlarından gedib. Yəni, bu baxımdan demək istəyirəm ki, o risklər var və bundan sonra da davam edir. Amma indi həm beynəlxalq səviyyədə, həm də ki, daxildə başqa hesab edirəm ki, tələblər var və başqa proseslər gedir. Əvvəla, Azərbaycan özü də başa düşməlidir ki, yəni söhbət bu hakimiyyətdən gedir ki, onların bu siyasəti yanlış siyasət olub, səhv siyasət olub. Və bu siyasət bizim Azərbaycanın dövlət olaraq ayrı-ayrı beynəlxalq təşkilatlarda inteqrasiya proseslərimizə də mənfi təsir göstərib. Yəqin ki, siz bilirsiniz, Mədəni Sənayesinin Şəffaflıq Təşəbbüsünün İdarə Heyəti Azərbaycanın statusunu aşağı alıbdır və bu yaxınlarda eyni zamanda açıq hökumət tərəfdaşlığı təşkilatının mayın 3-də, 4-də Cənubi Afrika Respublikasının Cape Town şəhərində idarə heyətinin toplantısı olacaq və orada da Azərbaycanın statusunun aşağı salınması məsələsi gündəliyə gəlibdir. Nəyə görə? Çünki artıq fevral ayında onların komitə səviyyəsində toplantısında onlar Azərbaycana müzakirə ediblər, vəziyyəti dəyərləndiriblər və eyni zamanda iki tövsiyə ilə idarə heyətinə göndəriblər öz təkliflərini, iki istiqamətdə tövsiyə ilə. Bunlardan biri ondan ibarətdir ki, Azərbaycan hakimiyyətinin nümayəndələri həmin idarə heyətinin toplantısına dəvət olunsunlar. İkisi ondan ibarətdir ki, ikincisi Azərbaycanı deməli fəaliyyətsiz üzvü kimi açıq hökumət tərəfdaşlığı proqramında statusunu endirsinlər. Təbii ki, biz heç bir təşkilatdan Azərbaycanın statusunun itirilməsinə, endirilməsinə razı deyilik və bunun üçün də çalışmırıq və amma bunu saxlamaq üçün, bu mövqeyini gücləndirmək üçün ilk növbədə Azərbaycan hökuməti öz götürdüyü öhdəliklərə hörmətlə yanaşmalıdır və hər iki təşəbbüsdə, həm açıq hökumət tərəfdaşlığında, həm də ki, mədən sənayesinə şəffaflıq təşəbbüsündə ən vacib məsələlərdən biri hökumətlə vətəndaş cəmiyyətinin üzvlərinin əməkdaşlığı məsələsidir. Yəni, hökumət bu əməkdaşlıq üçün birinci həm hüquqi mühit formalaşdırmalıdır, həm fəaliyyət mühiti formalaşdırmalıdır, tənzimləyici orqanların müdaxilələrinə yol verməməlidirlər. Bu günləri vətəndaş cəmiyyətinin fəaliyyətində həqiqətən də baxırsan ki, vergi yoxlamaları ilə, vergi cərmələri ilə, eyni zamanda Ədliyyə Nazirliyinin yoxlamaları ilə çox müxtəlif müdaxilələr var. Bunlar son qoyulmalıdır və Azərbaycan vətəndaş cəmiyyəti Azərbaycan dövlət maraqlarında üstün tutmaqla Azərbaycanın demək haqq səsini yeri gələndə beynəlxalq tribunallardan səsləndirməlidir. Çünki bu gün yalnız Azərbaycan daxili maraqlar üçün bu günləri xüsusilə də inkişaf etmiş müstəqil vətəndaş cəmiyyətinin üzvlərinin sıradan çıxırılması həmin imkanların itirilməsi deməkdir. Çünki müstəqil vətəndaş cəmiyyətində Azərbaycanı beynəlxalq səviyyədə təqdim etmək gücünə və qabiliyyətinə malik olan kifayət qədər bizim peşəkar deməli qeyri-hökumət təşkilatları liderləri var. Onlar fəaliyyətlərində də həmişə şəffaf olublar, hesabatlı olublar. Bəzən görürsən ki, deyirlər ki, biz qanunvericiliyi ona görə təkmilləşdirdik ki, hesabatlıq və eyni zamanda şəffaflıq standartları daha önə çıxsın. Azərbaycan vətəndaş cəmiyyəti Azərbaycanda həmişə hesabatlığa və şəffaflığa hörmət edib. Azərbaycan vətəndaş cəmiyyəti qeyri-kommersiya təşkilatlarından fərqli olaraq daha çox təşkilatlara hesabat verir. O cümlədən vergi orqanlarına, Maliyyə Nazirliyinə, Dövlət Statistika Komitəsinə. Demək, əvvəllər indi Dövlət Sosial Müdafiə Fondu idi, yəqin demək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə, Məşğulluq İdarəsinə. Yəni biz kommersiya fəaliyyətimiz olmayıb.
kommersiya təşkilatları qədər böyük dövriyyəmiz olmuyordu. Çünki onlar milyonları, milyardları yeri gələndə idarə edirlər. Amma biz qeyri-kommersiya təşkilatı olaraq, qeyri-hökumət təşkilatı olaraq həmişə hesabatlara hörmətlə yanaşmışıq. Belə bir fikir var ki, son vaxtlar Azərbaycan hökuməti vətəndaş cəmiyyətinə qarşı bir yumşalma mövqeyi tutub. Bu, əf sərəncamının verilməsindən sonra belə fikirlər yaranıb, sonra prezidentin qərbə səfərindən sonra, yəni ABŞ-a səfərindən sonra belə bir fikirlər yaranıb və məlumatlar dolaşır ki, bəzi vətəndaş cəmiyyətinin üzvlərini, QET-lərin iş üzrə cinayət işlərinə xitam verilib və onların hesabları açılıb. Amma və eyni zamanda sizin də bu tədbiri keçirməyiniz, yəni buna dediniz bəzi otel yer verməyib, ancaq beynəlxalq mətbuat mərkəzində yer almışsınız və tədbir keçirmişsiniz və hətta hökumətin nümayəndəsi belə o tədbirdə iştirak edib. Sizcə, bütün bunlar hansısa məqsədlərə çatmaq üçün bir imitasiya yaratmaq məqsədi daşıyır, söhbət hakimiyyətdən gedir, yəni bizim dialogumuz var, biz vətəndaş cəmiyyətində işləyirik, bu imitasiyanı yaratmaq istəyirlər, yoxsa bu səmimidir? Və yaxud da səmimi ola bilər bundan sonra. Bilirsiniz, Kamran bəy, əvvəla qeyd edeyim ki, əgər indiki vəziyyəti 2-3 ay bundan əvvəlki vəziyyətlə müqayisələ dəyərləndirsək, bizdə hər iki Azərbaycan vətəndaş cəmiyyətində tərəqqi var, proqres var, dəyişiklik var, həqiqətən yaxşılaşmağa doğru müəyyən qərarlar verilibdir. Mən bəzilərinin adlarını da seçə bilərəm ki, deyək ki, əvvəllər sərhəd yoxlamalarına məruz qalan qeyri-hökumət təşkilatlarının rəhbərlərinin də ki, yoxlamaları dayandırılıbdır. Eyni zamanda amma bəziləri hələ təsdiqini tapmayıb. Yalnız mədən sənayesində şəffaflıq təşəbbüsünə üzv olan təşkilatların digər belə geniş spektrdə bu məsələyə hələ baxılmayıbdır. Bəziləri var, hətta bəzilərinin ölkədən çıxmasına yasaq da qalıbdır. Və yaxud da mədən sənayesinin şəffaflıq üzrə qeyri-hökumət təşkilatlarının koalisiyasında təmsil olunan təşkilatların bank hesabları açılıbdır. Həqiqətən də bank hesabları açılıbdır. Amma bizim, məsələn, bank hesabımız iyun ayının 27-sində 2014-cü ildə bağlanmışdı. Şəxsən mənim şəxsi hesabım da bağlı idi. İndi onlar açılıbdır. Martın 30-da məhkəmə qərar verdi. Şəxsi hesabdan da, eyni zamanda bizim təşkilatın hesabından da həbs qərarını götürdü. Onun kimi digər üzvlərində. Amma başqa çətinliklərimiz də var. Məsələn, bank hesabları üzərində biz əməliyyat apara bilmirik. Çünki banklar bizdən bildiriş tələb edirlər və bildiriş üçün gərək Ədliyyə Nazirliyi qrantları qeydiyyatdan keçirsin. Yəni, bu proseslər gedir. O ki, qaldı sizin sualınıza çox maraqlı sualdır və çox düşündürücü sualdır ki, bu imitasiyadır, yoxsa bu səmmiyyətdir. Bilirsiniz, hələ ki, görsənən ondan ibarətdir ki, bu problemləri həll eləmək üçün bir siyasi iradə qoyulub ortalığa. Ola bilər ki, bu bir dar müstəvdədir. Mədən sənayesində şəffaflıq təşəbbüsünə üzv olan təşkilatları əhatə eləyir və mədən sənayesində şəffaflıq təşəbbüsü üzrə QET koalisiyası da kiçik təşkilat deyil. Hal-hazırda bizim 136 təşkilat üzvümüz var, yəni. Biz onların hamısı qeyri-hökumət təşkilatları deyil, təxminən belə deyək də 130-u qeyri-hökumət təşkilatıdır. Yəni, istənilən halda Azərbaycan ölçüsündə bu aktiv və böyük qeyri-hökumət təşkilatları koalisiyalarından biridir. Onlar üçün bu məsələlər həll olunur. Demirəm ki, hamısı həll olunubdur. Yenə, məsələn, bizim maliyyə sənədlərimiz bıraqır olubdadır, hələ geri götürə bilməmişik. Vergi cərmələri qalıbdır, hətta hər gün əlavə sanksiyalarla, peniyalar hesablanır, bu problem aradan qaldırılmayıbdır. Tək bizə yox, başqa təşkilatlarda da eyni vəziyyətdir. İndi görsənən ondan ibarətdir ki, hal-hazırda biz onu səmmi qəbul edirik. O tərəf imitasiya eləsə də, nəsə imitasiya, belə deyək ki, özü üçün o imitasiya olmasa da səmimi bunu həyata keçirsə də, biz onu səmmi qəbul edirik və biz onu səmmi qəbul edədiyimizə görə biz də qarşı tərəfə müəyyən addımlar atırıq ki, bu proses davam eləsin və Azərbaycan vətəndaş cəmiyyətinin fəaliyyəti üçün İlk növbədə praktiki bariyerlər götürülsün. Ondan sonra biz istəyirik ki, uzun müddətli dövrdə dəyişikləri təmin edən mükəmməl qanunvericilik bazası formalasın. Hal-hazır ki, qanunvericilik bazası ilə, mən sizə dedim, son dövrlərdə 36 dənə məhdudlaşdırıcı norma əlavə olunubdur qanunvericiliyə. Təsəvvür edirsiniz, nə qədər bizim fəaliyyətimizi bu çətinləşdirir. Yəni, onların mövcudluğu şəraitində onsuz da bizim əvvəlki kimi fəaliyyət göstərməyimiz mümkün deyil. Yəni, ona görə mən deyirəm ki, 2 ay bundan əvvəllə müqayisədə yaxşılaşma var, amma gəlin bugünkü günümüzdən 2 il bundan əvvəlki vəziyyətimizə baxaq. Onda yenə də vətəndaş cəmiyyəti hələ o vaxtki status quo-nu təmin etmək gücündə deyil və bunun üçün hələ çox işlər görülməlidir. İndiki halda biz onu səmmi qəbul edirik və biz arzu edirik ki, bu imitasiya olmasın, amma hər şey bəlli olacaq. Bilirsiniz ki, mayın 3-də, 4-də açıq hökumət tərəfdaşlığı üzrə beynəlxalq idarə heyəti toplanır. İyunun 1-də, 2-sində Osloda beynəlxalq idarə heyəti mədən sənayesində şəffaflıq təşəbbüsündə Azərbaycanın ötəklərini başlayacaq müzakirə eləməyə.
Əgər bu yalnız ona istiqamətlənibsə, hədəflənibsə, sonra hər şey dayanacaqsa və təbii ki, onda biz başa düşəcəyik ki, bu imitasiya olubdur, bu bir dəfəli bir aksiya olubdur. Amma mən inanmaq istəyirəm ki, bu səmimidir. Azərbaycan vətəndaş cəmiyyətinin həqiqətən rolunu Azərbaycan dövləti, Azərbaycan deməli, hakimiyyət dairələri də qiymətləndirməyi bacarmalıdırlar. Çünki onlar özləri görməlidirlər ki, vətəndaş cəmiyyətini bu vəziyyətdə saxlamaq ölkə üçün, dövlət üçün ciddi problemlər yaradır. Nəyə görə şərt tərəfdaşlıq üzrə vətəndaş cəmiyyəti forumu bugünləri erməni genosidi ilə bağlı bəyanat qəbul edilməlidir. Nəyə görə Azərbaycan statusu əlindən alınmalıdır? Bəlkə elə bunları... hakimiyyət özü bütün bunları başa düşərəkdən ki, yəni mən sıxmaqla həm də özümə ziyan vururam, Azərbaycanın imicinə ziyan vururam və belə hallar baş verir. Yəni, mən burada öz QHT-lərimi sıxmaqla beynəlxalq aləmdəki QHT-lər də öz işlərini görürlər. Yəni də Azərbaycanın imici yüksəlmir, onsuz da mənfiyə doğru getməkdədir. Bəlkə artıq nəhayət ki, hakimiyyət bunları başa düşüb. Yəqin ki, hakimiyyətdə bunu başa düşənlər var ki, bizim beynəlxalq mövqelərimiz də zəifləyir bu səbəbdən. Eyni zamanda başa düşənlər var ki, məsələn, İntiqam Əliyevi həbsdə saxlamana nəyə nail oldular? Anar Məmmədini həbsdə saxlamana nəyə nail oldular? Rəsul Cəfərov həbsdə qalmana nə dəyişdi? Yəni, Rəsul Cəfərov mu dəyişdi? Vətəndaş cəmiyyəti mi dəyişdi? Yəni, bunlar bununla hansı hədəflər qoymuşlar? Nə məqsədlər var idi? Və mən hesab edirəm ki, ən azı bunu da başa düşənlər hakimiyyətdə var ki, həqiqətən bugünləri vətəndaş cəmiyyəti Azərbaycanda həmrəli üçün, bütövlük üçün, Azərbaycan dövlətinin maraqlarının müdafiəsi üçün vacib olan institutlardan biridir. Və özə nəzərə alsaq ki, indi son hərbi əməliyyatlar Qarabağda, Azərbaycanın beynəlxalq səviyyədə diplomatik korpuslarla yanaşı, həm də ki, vətəndaş cəmiyyəti müstəvisində dialoq imkanlarını artırıbdır. Bizə tribuna lazımdır. Çıxaq oradan Azərbaycanın haqq səsini deyək. Əgər burada bizim sıxıntılarımız varsa, çətinliklərimiz varsa, ölkədən gedəndə yoxlanılırsa, ölkəyə gələndə yoxlanılırsa və yaxud da kimisə getməyə yasaq olunubsa, onda beynəlxalq səviyyədə bunları kimlərisə göndərməklə Azərbaycandan orada o məsələləri həll etmək mümkün deyil. Beynəlxalq səviyyədə bizi tanıyırlar. Bizi tanıyırlar, bizi qəbul edirlər və bizim sözümüzü onlar eşidirlər, bizim sözümüzə diqqət edirlər və bizim də rəyimizi əsas götürüb öz qərarlarına baxırlar və yaxud da yeni qərarlar qəbul edirlər. Buradan kimisə hökumətin pulu ilə göndərək keçsin, Avropada hansısa bir tədbirdə Azərbaycan dövlətinin maraqlarından, vətəndaş cəmiyyəti adından çıxış eləsin, bu Azərbaycanı yenə hörmətdən, nüfuzdan salmaqdır. Çünki vətəndaş cəmiyyəti alternativ deməkdir və bizim alternativlərimiz həmişə ölkənin inkişafına xidmət eləyibdir və biz də ömrümüzü, fəaliyyətimizi Azərbaycanın inkişaf etdirməyə, buna xidmət göstərməyə sərf eləmişik və indiki halda da təbii ki, mən düşünürəm ki, mən demirəm ki, o qədər sadə lövhəm ki, hesab edeyim ki, hər şey əvvəlki səviyyə qayıdacaq və biz yenə də Azərbaycanda necə ki, əvvəl, 2 il bundan əvvəl, 3 il bundan əvvəl fəaliyyət göstərmişik, onun o səviyyədə hüquqi bariyerlər az olduğu bir şəraitdə və yaxud da fəaliyyət mühitinin əlverişliliyi olduğu bir mühitdə biz davam edəcəyik. Mən ona inanmıram, amma mən düşünürəm ki, ən azı bu da bir startdır və bu start vəziyyətindən biz irəliyə doğru baxmalıyıq. Yəni, geriyə baxanda irəlini də görmək olmur. Ona görə geridə nə baş verdi, hamımız bilirik. Burada kim səhv oldu, kim düz oldu, problem nə deydi, onu da çox müzakirə eləmək niyyətində deyilik. Əsas məqsədimiz ondan ibarətdir ki, irəliyə baxaq və Azərbaycanı dövlət olaraq gücləndirmək üçün Azərbaycan vətəndaş cəmiyyətini həmişə ayaqda saxlayaq və onları səfərbər eləyib yeri gələndə də ki, sabahları Ermənistanın qəbul elədiyi bir qərarlara qarşı, bizə qarşı olan bəyanatlarına görə biz də öz mövqeyimizi formalaşdırıb təqdim eləyə bilək. Qrantlarla bağlı da siz bayaqlarım toxundunuz, Qubat bəy, dediniz ki, misal üçün bizim təşkilatlarımız bağlandı, nə qədər adam işsiz qaldı. Həm də belə deyək, bu vətəndaş cəmiyyətinin sıxılması o deməkdir ki, ölkəyə gələn bir qrant layihələrini və yaxud da ki, bir pul kütləsini qarşısını almaq deməkdir. Çünki mənim bildiyimə görə Azərbaycana, Cənubi Qafqaz regionu üçün nəzərdə tutulan həmin o layihələr artıq iki ölkəyə gedir, Gürcüstan və Ermənistana və Azərbaycan bütün bunlardan kənarda qalır. Bu, yəni vətəndaş cəmiyyətinin sıxılması həm də bir xeyli insanın da bu bu şansdan yararlanmaması deməkdir. Bunu hakimiyyətə izah etmək, yəni, olarmı? Birisi, hakimiyyət mən bilən bundan məlumatsız deyil. Hətta vətəndaş cəmiyyətinin problemləri başlamamışdan əvvəl
Əgər Azərbaycana Avropadan və yaxud da digər ölkələrdə 1 dollar gəlirsə, Ermənistana 3 dollar gedirdi. Gürcüstana isə 9 dollar gedirdi, 10 dollar gedirdi. Çünki Gürcüstan regionun mərkəzi kimi demək olar ki, vətəndaş cəmiyyətinin ən böyük layihələri Gürcüstanda reallaşdırılır. Həm də QHT sayıları da Azərbaycanda xeyli zəif. Bəli, əgər bizdə 3000 təşkilat qeydiyyatdan keçibsə, Gürcüstanda əhalinin sayı bizim əhalinin sayının yarısı qədərdir. Gürcüstanda isə bizdə 3 dəfə çox təşkilat qeydiyyatdan keçib. Deyək ki, 9000 təşkilat qeydiyyatdan keçib. Bax, merak ki, əhalisinin adam başına sayanda onda belə çıxır ki, bizdə əhali sayına görə adam başına düşən QHT-lər Gürcüstanla müqayisədə demək olar ki, 6 dəfə azdır. Yəni, bu da bir göstəricidir. Hər halda orada daha yaxşı fəaliyyət mühiti olduğuna görə, həm də ki, qeydiyyat problemi yaranmadığına görə ictimai təşəbbüslər həmişə dövlət qeydiyyatına götürülübdür, fəaliyyət göstəriblər. Və indiki halda isə o bizə gələn 1 dollar da həmin Ermənistanla deyək ki, Gürcüstan arasında bölüşdürülür və o vəsait bir çox hallarda Cənubi Qafqaz üçündür, region üçündür. Ermənistan bundan bəhrələnir. Ermənistan Gürcüstan vasitəsilə də daha çox vəsait əldə etmə imkanlarına nail olur. Çünki Ermənistanın belə bir problemi yoxdur ki, xaricdən vəsait götürülməsi məhdudiyyət olsun, xarici donorların qeydiyyatı tələb olunsun. Bizdə isə bu bariyerlər yalnız qeyri-hökumət təşkilatları üçün yaradılmayıb, həm də xarici donorlar üçün yaradılıb. Bilirsiniz, keçən il dekabr ayında qəbul edilmiş qərarlara görə xarici donorlar burada qeydiyyatdan keçməlidirlər. Bəli, bəli. Və bundan əlavə də təbii ki, qeydiyyat sadə olsa, donorlar buna meyillənir. İndiyə qədər hələ bir dənə də olsun, Yaponiyanın bir beynəlxalq inkişaf agentliyindən başqa heç bir təşkilat qeydiyyatdan keçmək üçün Maliyyə Nazirliyinə müraciət edib, öz proqramını orada təqdim eləməlisən və Maliyyə Naziri razılıq verməlidir. O, Yaponiyanın beynəlxalq inkişaf agentliyi, ona JICA deyirlər, JICA-dan başqa heç sonra müraciət eləməyib. Və qaydalara görə JICA deyək ki, 2 həftə ərzində cavab verilməlidir, amma üstündən 7 həftə keçib hələ oradan da cavab yoxdur. Ona görə başqaları da gözləyirlər, görürlər ki, prosedurlar ağırdır və eyni zamanda onun həyata keçirilməsində çətinliklər var, ona görə heç müraciət eləmək niyyətlərində də deyirlər. Fikirləşirlər ki, Azərbaycan özü maraqlı olmalıdır bizim burada fəaliyyətimizdə. Onların fəaliyyətlərinin böyük bir hissəsi sosial proqramlara gedib, humanitar proqramlara gedir və bu günləri elə işlər var ki, onu ancaq vətəndaş cəmiyyəti görə bilər, onu dövlət görə bilməz. Məsələn, çox sadə bir misal deyim də, deyək ki, narkotika istifadəçiləri var. Narkotika istifadəçiləri üçün o birdəfəli şpritslərin paylanması məsələsini. Bunu dövlətə versəm, bütün narkomanları hamısını deyək ki, məsuliyyətə cəlb edir. Amma bunu vətəndaş cəmiyyəti eləyəndə, təbii ki, bir tərəfdən onların sağlamlığının qayğısını çəkirik. Bu da Azərbaycan vətəndaşıdır. Nə olsun ki, narkotika istifadəçidir? Və yaxud da ölkədə indi müxtəlif xəstəliklər var o cümlədən. Demək, bizim tanıdığımız və bu immunitet çatışmazlığı ilə bağlı olan xəstəlik var. Bəli. Və o xəstəliklə də bağlı vətəndaş cəmiyyəti işlər görürdü. İndi bu proqramlar hamısı dayanıb. Onu qlobal təşkilat həyata keçirirdi səhiyyə proqramları ilə. Çünki o həm də Azərbaycanda sağlamlıqla bağlı, deyək ki, təhlükəsizliklə bağlı məsələlərdə vətəndaş cəmiyyətinin çox əhəmiyyətli rolunun kənara qoyulması deməkdir. İndi hər halda ümid varıq ki, Azərbaycan dövləti başa düşəcək ki, son 2 ildə baş verənlər həm beynəlxalq səviyyədə, həm də ki, daxildə müəyyən fəsadlar veribdir və bunu qiymətləndirərək, bunu dərk eləyərək mən hesab edirəm ki, bizim hazırki təşəbbüslərimizi də onlar dəyərləndirib bu istiqamətdə müəyyən müzakirələrə gedə bilərlər və biz ümid varıq ki, Azərbaycan cəmiyyəti bu dəyişikləri eləyəcək və bu dəyişikliklər yalnız mədən sənayesində şəffaflıq koalisiyasının üzvləri ilə məhdudlaşmayacaq, çünki bunu geniş spektrdə eləmək lazımdır. Bütün vətəndaş cəmiyyəti üçün o bariyerlər aradan qaldırılmalıdır. Ayrıca mədən sənayesində şəffaflıq təşəbbüsü üzrə qeyri-hökumət təşkilatları xüsusi bir müstəvidə fəaliyyət göstərmirlər. Onlar Azərbaycan vətəndaş cəmiyyətinin deyək ki, üzvləridirlər və Azərbaycan vətəndaş cəmiyyətinin bütövlükdə problemlərin həllində biz maraqlıyıq və biz bir də maraqlıyıq ki, bu problemlərin həlli aksiya xarakterli daşımasın. Siz dediyiniz kimi, deyək ki, müəyyən imitasiya kimi görsənməsin. Bu problemlərin həlli uzunmüddətli dövrə hədəflənsin və uzunmüddətli dövrdə problemlərin həlli də mövcud qanunvericiliyin yenidən işlənməsindən və daha təkmil, daha deyək ki, beynəlxalq standartlara uyğun olaraq hüquqi bazanın formalaşmasından keçir. Ümid edək ki, belə olacaq. Qubat bəy, sizin dediklərinizdən və təkliflərinizdən də bir səmərəli olanlarını özləri üçün, yəni ümumiyyətlə cəmiyyət üçün
götürəcəklər və istifadə edəcəklər. Təşəkkür bildirirəm gəldiyiniz üçün, sualları cavablandığınız üçün və vətəndaş cəmiyyətinə uğurlar arzu edirik bundan sonraki fəaliyyətində. Çox sağ olun. Qonağımız Vətəndaş Cəmiyyətinin Müdafiə Komitəsinin üzvü, Azərbaycan Demokratiya və Ərifə Hərəkatının sədri Qubad İbadoğlu idi. Biz Vətəndaş Cəmiyyətinin problemləri barəsində danışırdıq. Növbəti görüşlərə dək. Salamat qalın.